Azərbaycanda koronavirus infeksiyasına 68 yeni yoluxma faktı qeyd alınıb, 239 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, bir nəfər vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 334.917 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 327.626 nəfər müalicə olunaraq sağalıb, 4.948 nəfər vəfat edib, aktiv xəstə sayı 2.343-dür. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 8.158, ötən müddət ərzində isə ümumilikdə 3.589.231 test aparılıb.